Qarabağ 1 milyard dəyərə sahib Chelsea-ni Çempionlar Liqasında necə məğlub edə bilər? Qurban Qurbanov Atletik Bilbao məğlubiyyətindən sonra bütün oyunçuları cərmələyib. Əslinə qalsa hocanı narahat edən, alınan uğursuz nəticə yox, futbolçuların sərgilədiyi yetərsiz mübarizədir. Təmsilçimizin keçmiş oyunçusu Olavia Jininho qışda hazırki komandası Flamengo'dan ayrılacaq. Braziliyalı son maçların 70%-ində ehtiyat oyunçular siyahısına belə alınmır. Onun yolu qış transfer mövsümündə bir ehtimal Azərbaycana yenidən düşə bilər. Transfer demişkən, Alman jurnalistlərin dediyinə görə Mateusz Kowalski ilə Bundesliga-nın nəhəngi Borussia Dortmund maraqlanır. Polşalı qapıcı performansını qoruya bilsə, bu marağın artacağı da şübhəsizdir. Maçla bağlı. Bir vaxtlar Səbaildə oynamış Chelsea-nin əfsanə futbolçusu Michael Essien maçın aşkar favoriti olduğunu deyə bilmərəm. Qarabağ ev oyununda inamlı performans göstərir dedi. Hər zamanki kimi Tofiq Bəhramov da azərkeşlərimiz uğuldusuyla 12-ci oyuncu olacaq. Maça 30 minə yaxın bilet satılıb. Chelsea tərəfi üçünsə İngiltərədən minə yaxın azərkeş gələcəyi gözlənilir. Chelsea-nin Çempionlar Liqasındakı son 3 maçı belədir. Bayern məğlubiyyəti, ardınca Benfica və Ajax qələbəsi. Qarabağın ise nəticələri Benfica və Kopenhag qələbəsi, ardınca Bilbao məğlubiyyəti. Demək olar ki, 2 qələbə 1 məğlubiyyətlə performanslar eynidir. Komandalar daha öncə Qarabağın 2017-dəki ilk Çempionlar Liqası təcrübəsində üz-üzə gəlmişdi. Həmən vaxt oynanılan 2 maçın nəticəsi səfərdə 6, evdə isə 4-0-lıq məğlubiyyət olmuşdu. Liqanın yeni formatında hər iki komandanın 6 xalı mövcuddur. Qarabağ 13, Chelsea isə 11-ci pillədə yerləşir. İngilis komandası Enzo Maresca öndərliyində 4-3-3-ün düz, hücum xarakterli və müdafiə xarakterli formatını oynayır. Komandanın tapdığı qolların bir çoxu cinah oyunçularından gəlib. Bu da kənar müdafiəçilərimizi ehtiyatlı olmağa çağırır. Təmsilçimizin Qurbanov öndərliyində oyunun 4-2-3-1 formatı ilə qurulur. Qarabağın Chelsea-yə qarşı ideal heyəti Benfica ilə oyunda kimi olmalıdır. Onu da qeyd edim ki, şəxsi düşüncəm Qarabağın bu maçda Addayiyə ehtiyacı olmasıdır. Oyunçu üçün ya əsas heyətdən birini qurban verməli, ya da əvəzlənməsi gecikməməlidir. Son olaraq Qarabağın İngiltərə Premier Liqa klublarına o tempə qarşı indiyə qədər uğurlu olmadığında yada salaq. Tottenham və 2 Chelsea maçı ilə ingilislərə qarşı 3 məğlubiyyətimiz var. Bu maçda üzümüz gülsə, bu da Qurbanovun yazdığı yeni bir tarix olacaq. Qarabağ bu maça həm taktiki baxımdan, həm də motivasiya cəhətdən tam hazırlıqlı çıxsa, arzuladığımız pik oyunları yenidən görə bilərik. Qurbanovun rəhbərliyi altında komanda artıq beynəlxalq arenada təcrübə qazanıb və bu kimi maçlarda qorxusuz oynamağı bacarır. Chelsea fərdi keyfiyyət baxımından üstün görünsə də, Qarabağın komanda oyunu, nizam intizamı və soyuqqanlı oyunu bu fərqi azalda bilər. Belə maçlarda bir epizod, bir düzgün qərar, bir uğurlu taktiki dəyişiklik nəticəni müəyyən edəcək. Əgər komanda öz oyun prinsipinə sadiq qalar və səhvləri minimuma endirərsə, həmən pik oyunu görə bilərik. Qarabağ bu maçdan tarixi bir nəticə ilə ayrılmağa qadirdir.